bir dövr yarandı və əgər yazıçılar məmurlaşdırılarsa, məmurlar şairləşdilərsə, artıq ədəbiyyatın bütün mahiyyəti itdi. Artıq onun nə tənqid edilməyə ola, çünki yazıç artıq məmurllaşıb. Onun rıçaqları var. O səni məfə eləyir fiziki cəhətdən də, mənəvi cəhətdən və Elə eliyiblərlər də eliyə də davam edirlər. Biz neçə şikəs tənqidçini görürük bu gün. Heç bir işlə məşğul deyil, şikəs olunublar. Və yaxud da, əksinə məmurlar boş vaxtda mən hamarın tapılar o baş, boş vaxtları şeir yazmağa başlayanda, əsərlər yazmağa başlayanda tənqitmi qalar? Tənqidi biz elə bir vəzifə sayılmışıq ki, heç səsinin çıxara bilmir. İndi Uzeybəy bunu yazdı. Azdan yuxarıdan, aşağıdan ədəbiyyata heç bir iddiası yoxdur. Əlbəttə marağı yoxdur. Fəxr ad istəmir, elmi dərəcə istəmir, ev istəmir, orden istəmir, medal var istəmir. Ona görə də yazır. Amma kimsə desə ki, Saba başqa cür yaz və mövqeyini dəyişsə, əlbəttə. Mən təəccüblənmərem, çünki bu ölkədə belə hallar olur. Amma Üzeyirbəy yayınçı adamlardan deyil, ən azından. Yəni də burada bəzi bir vicdan məsələsi var. Bir daxili vicdan məsələsi var, oxucu vicdanı məsələsi var. Yaxşını görüb və pislən baxın, kitab çərqəsinə baxırıq. Yaxşınımsı bir-biri böyür, görəndə artıq əsəb gətirir. Kitab mağazalarımıza kitab əlindən həqiqətən girmək mümkün deyil. Doludur. Yani bu ölkənin bu ölkə olmasın başqa dünyanın planetin ağaçlarına heyfiniz gəlsin. Bu qədər söz yığınının mənasızlığı bürbürət düzməklə yaxşınıla pisini seçə bilmirik. Bu gün Azərbaycan ədəbiyyatı ə hansı xəstəliklərdən sağalmalıdır? Əgər söhbət klinikadan gedirsə və klinik yanaşmadan gedirsə, birinci və vacib olan xəstəlik ümumiyyətlə formalaşmış o beyinlərdə olanlar var. E, flankes flan yerdədir, flankes flan vəzifədədir, flankes fon flan tayfada hörmətlidir deyə böyük şairdə, böyük yazıçıda anlamını çıxırdıq. Yazçıya, ədəbiyyata e, minnət qoymayaq, tələblər qoymayaq. Şairin, yazıcının heç bir öhdəliyi yoxdur. Onun ən böyük dəyəri özüdür, özü qarşısındadır, yaradıcılığıdır. Nə vaxta qədər ki biz nomenklatur tələblər qoyacağı ədəbiyyat qarşısında biz azad fikir görməyəcək ədəbiyyatda. Biz fərqli fikir görməyəcək ədəbiyyatda. Halbuki son 10 ildə, 15 ildə çox cəsarətli adamlar var, müsahibələr verdilər, hətta köşələr yazanlar oldu. Ədəbiyyatda islahat istəyənlər oldu. Öz yazdığı roman, öz yazdığı şeirlər toplusu və yaxud da hər hansı bir başqa bir əsər o qədər ə e, idbar və hətta deyərdim ki, ədəbiyyat ömrü ilə aidiyyəti yoxdur. Ədəbiyyata aid olmaq istəyirsənsə, bəzən belə bir fikir var, söyüşü bol elə. Ədəbiyyata və yaxud da klassikə iddiali sansa, sən Əndirəbadi cümlələr qur və s. Amma ciddi ədəbiyyat, eee, tənqidə dözən ədəbiyyatdır. Əgər bir romanı bircə cümləylə məhf eləmək mümkündüsə, dəbətdir. Am ədəbiyyat bizə çox lazımdır. Ədəbiyyat mənəvi qidadır sözün çox işlədilibdir. Biz də bununla basma qəlib işlədirik hər yerdə. Am bir də ayırırıq ki, bizim mənəviyyətimiz acıb və ac mədəniyyət gözləmə geldi. Ac mənəviyyat gözləmə nə görəndə onu yiyə bilər və çox təəssüf ki, bayağı bir şey gedər və ömürlük zəhərlənə bilərik. Yəni sağlam qalmağımız üçün çox ciddi yanaşmalıyıq. Bu qidanı vaxta vaxtında rasiona bölüb zövqlə seçib, aramla seçib qəbul etməliyik ki, mənəviyyatımız zəhərlənməsin. Ədəbiyyatın çox böyük gücü var. Görüşərik.